بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله اللهم صل على محمد وآل محمد ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين نحمده ونستعينه رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي صدق الله العلي العظيم الله تعالى عبادت طاعتimizi kabul etsin inşallah bu gün tamam müminlere mübarek ter karar versin inşallah bizi hakiki namaz kılanlardan karar versin inşallah Dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şifayətindən bir nəsib eləməsin inşallah. Özümüzü, nəslimizi, bədi nəslimizi inşallah bu yolda sabit qədəm eləsin. İslamın, müsəlmanların, düşmənlərin tezliyicə məhvini abud eləsin inşallah. Çətinlikdə olan müminlərə, müsəlmanlara inşallah nicat versin. Bəhsimiz ki, keçən dəfələrdə xanımın xütbəsindən idi və bəzi əməllərin səbəbini açıqlayırdı xanım. Axırıncı sözümüz bu oldu ki, xanım buyurdu Allah-u Teala tərəzini düz çəkməyi, ölçünü düz ölçməyi insanlara vacib eləyib ki, alınası, satılası şeylər, mallar tapılsın. Yəni, siz alver eləyəndə, tərəzini güngül çatayəndə, metrəni az ölçəndə bunlar ki, qiyamət əzabına səbəb olacaq, cəhənnəm əzabına səbəb olacaq və dünyada bəzi fəsadlar çıxardacaq. Bunların hamısının əlavə bir dənə də fəsadı bu olacaq ki, görəcəsiniz sizə lazım olan mallar, sizə lazım olan cinslər bazarda tapa bilmir, tapılmır və siz onu tapa bilmirsiniz. Və olub vaxtlar ki, insanlar pulları hətta danışırdılar, yaşdılar ki, bir nəfər bir torba qızılla gəzib bir kilo un da ya buğda da tapa bilməyib, axırda qızılı dağıtıb suya çıxır gəlir ki, dayı bu qızılın harası qızıl oldu ki, bu qədər qızıl mənə bir kilo buğda ya un da dəyərində olmadı. Bunlar bu cürə pul var, məsələn, bazardan şey almağa, amma bazarın özündə alınası şey yoxdur. Xanım buyurur ki, bunun bir səbəbi də insanların tərəzidə və alverdə müxtəlif elə bir cürə haramlar baş verə bilər, riba ola bilər, ondan sonra o alverin forması, quruluşu yerinə düşməz və nəticədə alver batıl olar. Və o tərəflər aldıqlarına, satdıqlarına malik ola bilməzlər və nəticədə harama düşərlər, bu müxtəlif formada olar. Amma biri ki, bu tərəzidə açıq şəkildə əskik çəkmək ya metrədə açıq şəkildə az ölçmək, bu day günahani kəbirədəndir, özdə sərihən, aşkar surətdə Allahın əmrini pozmaqdır. Qiyamətin günündə bilirsiniz də kim biz zərrə qədər pis iş görsə, yaxşı iş görsə onu qiyamətin günündə ona qaytaracaqlar, verəcəklər və hamının da haqqını alıb özünə qaytaracaqlar. Bunu da bilirsiniz ki, insanın savabından götürəcəklər, verəcəklər borcda olduğu adama. Birdən insanın o ki, borcludur, o adamın savabı da olmasa tam şəkildə günahından gəlsə qiyamətin gününə, o tərəfin günahından götürəcəklər, qoyacaqlar bu adamın boynuna. Axır ki, ora ədalət məhkəməsidir. Tam şəkildə orada Allah-u Teala insanların hüququn bərpa edəcək. Bu, tam şəkildə orada ödəniləcək o insanların haqqı, hamısı veriləcək. Amma dünyadakı ziyanda bu olacaq ki, o əsəri vəzisi, dünyada insanlar əllərində pul, möhtac qalacaqlar və bazarlarının, evlərinin bərəkəti çəkiləcək. Ondan sonra xanım bir əmələ işarə edir, onun barəsində də çox məlumatımız var, bilirik, pisdir.
şərab içməkdir ki, Hazreti Peyğəmbər hətta rivayətdə var, bir nəfər şərab içəndən sonra 40 gün ölsə, bütpərəst hökmündə dünyadan dəyib gedər. Bunun mənası bu deyil, məsələn, buna namaz qılınmaz, oruç, məsələn, qəbir qazılmaz, usul olunmaz, yox. Elə o, zahirdə müsəlman hökmündədir. Həzrət istəyib müqayisə eləsin. Bizim hədis rivayətlərdə, hətta ayələrin özündə də bir şey o bir şeylə müqayisə eləyir. Məsələn, bir yerdə ayədə deyir ki, səmmahunə lilkiz və əqqalunə lissuhd. Yalana qulaq asmaq haram yemək kimi bir şeydir, müqayisə edir. Bu müqayisədən Allah-u Teala Quranda deyilir, hədislərimizdə də var. Bəzən elə biz özümüzlə müqayisə edirik, amma o müqayisələrdə bəzən möminlər cümlənin əvvəlinin axırını eşitmirlər, bir tərəfinə qulaq asırlar, ya bəzən cümlənin əvvəlinin axırını heç başa düşmürlər, mənfi nəticələr alırlar ələ və sonra bu minbərdə danışan insanların ardıcan iradlar edirlər, sözlər deyirlər. Onlar da elə o tərəzini əski çəkmək kimi bir məsələdir ki, qiyamətin günü damısının hesab kitabı olacaq və onların bu tərəfə verməyə savabları da olmasa, o tərəflərin günahından götürüb neyəcəklər, qoyacaqlar onun boynuna. Bu müqayisədən də biri həmin o şərab içib bütpərəst hökmündə ölmək müqayisəsidir ki, hədis Həzrəti Peyğəmbərdəndir. Həzrət buyurur ki, bir nəfər şərab içə və dünyasını dəyişə 40 günə qədər. 40 günə qədər dünyasını dəyişəsə, bir dənə müsəlman ki, dünyasını dəyişib gəlib qəbr evinə, bərzəx aləminə, sabah çıxacaq qiyamət səhnəsinə, o adam müsəlman hökmündə orada qarşılanmayacaq. Və Əzrail əleyhissalamını qəbz ruh eləməyə gələndə sinəsinin üstünə, müsəlman sinəsi kimi ondan rəftar eləməyəcək. Qəbirdə də nəkir və munkir ondan müsəlman kimi rəftar eləməyəcək. Bir yəhudi, qeyri-müsəlman dinində olan yəhudi kimi ondan, özdə əlbəttə yəhudi, o Həzrəti Musanın zamanındakı yəhudidən söhbət getmir. O yəhudi ki, İslamı qəbul eləmədi, inatkarlıqla diyandı İslamın əleyhinə və köhnə təhrif olunmuş dinində o yəhudidən söhbət gedir. Onun kimi qiyamətin günündə ondan rəftar olunacaq və o heç Həzrəti Peyğəmbərin ümmətinin cərgəsində də gəlib diyanmayacaq. Bilirsiniz də, bir dəstə insanlar günahkar da olsalar, hətta cəhənnəmə də gedəsi olsalar, öz Peyğəmbərinin ümmətinin sırasında hesab kitabı olunacaqlar qiyamətin günündə. Amma o cürə deyilmiş adamlar heç qiyamətdə gəlib Peyğəmbərin ümmətinin cərgəsində də dayanmayacaq. Çünki o ümmətin cərgəsində dayanmaq özü də bir imtiyazdır insanlar üçün, hətta cəhənnəmə geçsə də belə. O adam o, tamam o dediklərimizin hamısından məhrum olacaq. Və neçə cəhətdən ərəblər vəcihi şəbahət deyərlər. Bir şey bir şeyə oxşadanda, məsələn, görsən, alimə tələbəni oxşadırlar, tələbəni alimə oxşadırlar, nə bilim, yaxın sənətləri, yaxın xasiyyətləri, yaxın olanları bir-birinə oxşadırlar. Ona ərəblər deyirlər vəcih şəbahət, oxşarlıq cəhətləri, nə cəhətdən bu, buna oxşardır. Biz əgər bütün o, məsələn, səmmaunə lilkiz əqqalunə lissuhdçı Quran deyib, yalana qulaq asan ilə haram yiyən kimidir, onun təfsirinə baxsaq, izahına baxsaq, görərik ki, niyə Allah hansı cəhətdən haram yeməli ilə yalana qulaq asmaq, özə yalan danışmaq demir, ha, yalana qulaq asmaq. Hansı cəhətdən yalan danışmaqla, yalana qulaq asmaqla haram yeməliyin bir-birinə oxşar cəhətləri var ki, Allah Taala bunu buna oxşadır. Ola bilməz ki, orada oxşar cəhətlər olmasın, Allah Taala da onu neynəsin? Oxşatsın. Hökmən orada oxşar cəhət var ki, Allah Taala onu oxşadır. Və burada şərab içəndən o yəhudi dinində dünyasını dəyişməyin də 100% oxşar cəhətləri var ki, Allah Taala ona onu oxşadı. Həzrəti Peyğəmbər onu ona oxşadı. Birində mən elə təqribən dedim ki, həmin o yəhudi ki, Həzrəti Musanın zamanasında olub, ona iman gətirib,
Toratı qəbul edib, dünyasını dəyişib, ondan söhbət getmir. Ondan söhbət gedir ki, Həzrəti Musadan sonra Həzrətin tapşırdığı din gəldi, Həzrətin tapşırdığı asimani kitab gəldi, Həzrəti Musanın xəbər verdi ki, axirə zaman Peyğəmbər məbus oldu, nə olmadı? Bu inad üzündən, ləcazət üzündən onu qəbul eləmədi, ona görə o rütbəyə malik oldu. O, dediyimiz əməlin sahibi olan insan da şərabın haramlığını bilə-bilə, Qur'anın ayəsinin olduğunu, onun haramlığı barəsində, Qur'anda neçə dənə ayənin olduğunu bilə-bilə, şəriətdə buna qadağa qoyula-qoyula və hətta o şərabdan istifadə edəndən sonra insanların nə hala düşməsini görə-görə gedib o şərabı götürür, içir, bir oxşarlıq cəhəti də budur. Ki, o da inad üzündən edirdi, bu da inad üzündən edirdi. O da bilə-bilə edirdi, bu da bilə-bilə edirdi. O da Allahın dininin və Peyğəmbərinin hökmlərinin qarşısında hər hansı bir məqsədindən ötürsə diyandı, əleyhində diyandı. Bu deyilə onun kimi, hələ biraz da artıq. Hələ biraz da nə? Üstünlüyü. O da təhrif olunmuş bir dənə dinə neynir? İman gətirib və ona əməl edib. Bu da ki, heç dindardır və yaxud da ki, hətta bəzən bəzi-bəzi sözlər düzəldirlər, nisbət verirlər məsumlara ya bəzən insanlar görsən özü oturub özündən bir dənə fikir-fikirləşir və onu çıxardır ortalığa, İslamın qanunu qalır qırağda, cəmaat başlayır onu özləri üçün nümunə və ülqü götürməyə, eləncisi oturub bir şey fikirləşir, məsələn, bir dəfə biz yol gedirdik, biri dedi ki, İçki çox yaxşı şeydir, amma gərək üzvü apara biləsən. Elə söz yoxumuzdur bizim dində. Kim deyib ki, bir adam məst olmasa nə qədər istəsə içə bilər? Allahın hüdudunun azı çoxu yoxdur, namusun azı çoxu yoxdur ki, hicabın azı çoxu yoxdur ki, namaz üstə bir dənə xanımın bir dənə tükü görkək ya tamamən saçın namusu görkək. Fərqi yoxdur, namazı vatildir. O şeylərlə O insanlar istəyirlər özlərinə don geyizirsinlər, istəyirlər özlərin həm müsəlman hesab eləsinlər, həm də ki, o əməldən eləsinlər. Şeytan onlara vəhy edir, bu cürə sözlər çıxardırlar ortalığa və onunla da özləri neynirlər, özlərini alladırlar. Bunlar hamısı, yəni oxşarlıq cəhətləri bunlardır, mən bilən. Amma ondan da əlavə 100% oxşar cəhətlər var ki, keçək onların üstündən. Pəs o əməl ibarət idi şərab içməkdən ki, xanım da buyurdu ki, vən nəhyə ən şürbil xəmr, Allah Teala şərab içməkdən nəhy eləməyi ona görə nəhy elədi ki, Allah şərabı ona görə haram elədi ki, tənzihən ən ric, insanları pislikdən, çirklikdən, çirkinlikdən neynəsin, qorusun, saxlasın. O insan vücudu var ki, Allahın əhsənül xaliqin deyib, yaradanda yaradanına fətəbarək Allah deyib, o insan vücudu ki, Allah ona fəəlhəməhə fucurəhə elə bir varlıqdır ki, Allah ilhamı düzdür, Allah-u Teala deyir, mən arıya da ilham eləmişəm, deyir, məsələn, nəyə də ilham eləmişəm, nə də ilham eləmişəm, o arıya olan ilham, ya məsələn, bəzi məxluqatı olan ilham, onlar o vəhy məcazi mənadadır, həqiqi mənadadır. Amma o ki, həqiqi mənada vəhyidir, ya məsələn, insanın özünə elə o məsələ mələkin vasitəsilə gələr, ya insan səs eşidər, ya insan zehninə gələr o ilham ki, ona deyərlər, o məsələlər ki, Peyğəmbərə gəlirdi və yaxud da ki, adi insanlarda insan baxır elə kənardan yaxşının, pisin vəhyi üç yolu oldu da, oldu mələkin gəlməsi, oldu səsin eşidilməsi, oldu ilham. O ki, səs eşidir, bu birincidir. Ondan üstünü mələkin nazil olmasıdır. Ondan üstün vəhy yolu ki, hər Peyğəmbər o cürə vəhy olunmayıb və vəhyin də ən ağır yoludur. Peyğəmbər oturduğu yerdə nə səs eşitmir, nə mələk gəlməyib, Allahın hökmü onun zihnindən olur, canlanır ki, Həzrəti Peyğəmbər bu formada vəhy alanda rivayətdə yazırlar ki, saatlarla yatardı, istirahət eləyərdi onun yorğunluğundan. Ağır vəhiy və ən üstün vəhiy forması odur. Siz baxın,
Allah Teala adi insanlara nə səs eşitdirmir, amma nə mələk göndərmir. O vəhyin ən ağır və üstün yolu var idi, onun bir sadə formasının hamısını, bu insanların hamısına neyib Allah Teala əta eləyib və hamıya ilham eləyib. Fəəlhəmaha, fucurəha və təqvaha. Allah Teala bütün dünyada olan şeylərin hamısının həm pisliyin, həm yaxşılığın insana neyib, insana ilham eləyib. Hətta bəzən insanın əqli hər hansı bir şeyin halal və haramlığın şəri cəhətdən də müəyyən eləyə bilməsə, adi cəhətdən, təbii cəhətdən, tibbi cəhətdən onun yaxşılığın və pisliyi neyir? Müəyyən eləyir, hətta uşaq yaşlarında belə. Hətta uşaq yaşlarında. O bir günlük uşağa anasından süd əmməyi başa salan, o hardan başa düşür onu? Onu kim ona təlim eləyib? Onu kim ona öyrədib? Onu kim hansı məktəbdə keçiblər ona? İstər heyvanat olsun, istər insan olsun. Hətta heyvanatda biraz da tez. Ayaqlaşma deyərik, deyir ayaqlaşdı. Yəni, da ayağı tutdu, durdu ayağa. Məsələn, bu qoyunda, quzuda olar yarım saata, uzaqbaşı 40 dəqiqəyə dünyaya gələndən sonra. Durur və birbaşa da başlayır anasından süd əmməyə, anasından süd yeməyə. Bu hansı məktəbi görüb gəlib? O həmin Allahın ona verdiyi qərizədir. Ki insanda da o nədir? Onun adına ilham deyərlər. Allah Teala o vəhyin ən ağır formasını insanlara, yəni insanı şərəfli bildirdi. O ağır formasından məqsəd cəzalandırmaq deyil, ha? Şərəfləndirmədir. Üstünlük vermədir, fəzilətləndirmədir. Ki bunun hamımıza bunu əta eləyib. Baxın, həmin insan ki Əhsənül Xaliqindir, həmin insan ki yaradanda onu yaradan özünə qiymət verib. Baxın, Allah Teala ilə bu xütbənin özündə də var. Başqa xütbələrdə də varımızdır ki, bir hamız da bunu bilirsiniz ki, deyir, Allah Teala insanı yaratdı özün tanıtdırmaqdan ötürü. Özün tanıtdırmaq bu mənada yox ki, Allahın tanınmağa ehtiyacı var idi. Yox, o biri mənada, özün tanıtdırmaqdan ötürü. Elə ki, insanı buna görə yaratdı. Özün tanıtdırmaqdan ötürü insan yaradan Allah səbəblərindən biri budur. Özünə də orada neyir? Qiymət verir. Çox səmimi olan Allah, təkəbbürdən uzaq olan Allah, təkəbbürü haram edən Allah, həmişə təvazuya çağıran Allah, görün məqam nə məqamdırsa, yaradılan nə yaradılışdırsa, məxluq necə üstün məxluqdursa bugünə qədər yarananların içərisində deyir, fətəbarək Allah əhsənül xaliqim. Əhsən olsun bunu yaradana, əla. Qədim 5 idi də, 5, elə mötərizədə də yazırdılar əla. Fətəbarək Allahı əhsənül xaliqin, əhsənül xaliqlərin ən əhsənin olan əhsən olsun. İki dəfə Allah o bir cümlənin içərisində qiymət verir. Mümkündür mən elə fikirləşəm ki, həşi mənim tərkibim nədir, bu insan nədir? Ətdən, sümikdən təşkil olub, qarnında nəciz, ifrazatların hamısı nəciz, ondan sonra nəmnə, işi, gücü, belə də yedici, ən qiymətlisi arının qusmağı, nə bilim, nə ki, nə ibarətlə desin, bunun nə qiyməti var? Amma yox, başqa cəhətdən bax ona, gör bunu kim yaradıb? Və bunu yaradan da nə deyib? Mən istəyirəm bunları deməkdə insanın vücudunun qiymətli olmasına bir miqdar işarə edeyim. Bundan da artıq sözlər çoxdur. İnsanın vücudunun qiymətli olmasına ki, mən istəmirəm o bəhslərə keçəm, istəmirəm onlara gücüm çatan qədərində işarə eləyəm. Hələ o miqdarda demək istəyirəm ki, insan çox qiymətlidir. Birinci budur ki, Allah onu yaradır. İkinci budur ki, Allah yaratdıqlarının hamısından üstün yaradır. Üçüncü budur ki, Allahın yaratdıqlarının içərisində ən yüksəyin olanı Allah Teala neyib, insana verib. Ki, ibarətdir əqlidən. Bilirsiniz də, hədis də varımızdır. Əqildi, həyadı, neçə dənə xüsusiyyətçi var insanda, onu Allah Teala verib. Gəldilər Həzrəti Adəmə, hansınızı seçirsən, Həzrəti Adəm əqli seçdi. Hamısı qaldı Həzrəti Adəmin yanında. Onu gətirən mələk dedi ki, gəlin siz gedən, dedi, yox.
Allah Teala düzü sənə deyib apar Adəm hansını götürsə, seçsə, onu götürərsən. Amma Allah Teala səndən qabaq bizə də deyib əqlarda olsa sən də orada olarsan. Və belə də baxanda həya kimdədir? Həya hansı adamda olar? Ağıllı adamda. İman hansı adamda olar? Ağıllı adamda. Dəlidən heç şüca adam görmüsünüz? Düşüncəsi zəif olan adamda şücaət ola bilər? Yox. Onda şücaət olanmaz. Ola bilər emosiya olsun, ola bilər çılğınlıq olsun. Amma o şücaət ki, nəzərdə tutulur, o əqlinə tərkib olmuş, qarışmış bir dənə xislətdir. Məsələn, siz şücaət əqlidən qıraq və əqilsiz, tək öz başına müstəqil formada insanda bir yetişən bir şey olsaydı, siz elə bilərdiniz ki, məsələn, Əli əleyhissalamda da o şücaət olardı. O, bəli, qəzəb olardı ki, Şeyx Şubbər də kitabında, əxlaqında yazır ki, o zatən insana verilib qəzəb adı ilə, amma gərək o şücaətə çevrilsin. Necə ki, şəhvət verilib, gərək iffətə çevrilsin. Necə ki, hikmət verilib, gərək elm verilib, gərək nəyə çevrilsin? Hikmətə çevrilsin. Sözüm budur ki, bütün İmandır, şücaətdir, səxavətdir, hər nə fəzail əxlaq var, hamısı əqlin kölgəsindədir. O əqli də Allah Teala insana ən yüksək bir dənə hədiyyə ünvanında neyib? Bəxş eləyib, Peyğəmbər qəbul eləmək də o ağla aiddir, ağlın işidir. İmam qəbul eləmək də, həq qəbul eləmək də, batili inkar eləmək də, şeytana düşmən olmaq da hamısı onunla asılıdır. Belə bir qiymətdir, məxluq yaradıb insan, Allah Teala. Qiymətini də bu cürə verib. Hə? İndi xanım Zəhra da gəlib buyurur ki, Allah Teala içkini ona görə haram eləyib ki, insan qiymətdən düşməsin. İnsan pislikdən uzaq olsun. Dənəs deyərlər ərəblər. Nəcisin həmin bir başqa formasıdır. Ric. Baxın, bir dənə ricsə Quran ayəsindən misal deyim sizə. Quranda bir dənə ayə varımızdır. Deyir, fəstən bu ric. Dalıca necə izah edir? Minəl avsan. İstinab eləyin pislikdən. İzahı nədir? Avsan, yəni bütlərdən. Eyni ilə də başqa ayədə istinab kəlməsini dalıca gətirəndə deyir, fəstən bu təslisə. Üçlükdən neyin? İstinab eləyin. O özü də bir növ nədir? Bütpərəstliydi. İçtənib olu kəbairə pislikləri, böyük günahların hamısından neynin? İçtinab eləyin. Baxın, neçə yer ki var orada içtinab eləyin, onların da biri nədir? Ritsidir. Rits də nədir? İzah eləyəndə onun mistaqlarından da biri nədir? Bütpərəstliydi. Görür nə qədər çirkinliyidir, şirkidir. Hətta bütpərəst insan özü də nəcisdir də bilirsiniz. Özü də nəcisdir. O, elə ayənin, şərab barəsində olan ayələrin birinin özündə də nədir? Ritsun min əməli şeytan fəstəni buhu ləalləkum tüflühün. Pis ritsidir və nədir? Şeytan əməlindəndir. Ondan uzaq olun ki, bəlkə nə edir? Nicət tapa bildir. Məlum. İndi xanım da buyurur ki, Allah Teala İnsana şərabı haram eləyib, ona görə ki, istinabən əni ritsi, ritsidən paçlanmaqdan, qorunmaqdan ötəri. Ritsi də ona görə izah elədim ki, bilin ki, şərab içmək insanı hansı hala salır? Yəni, insanda rits əmələ gətirir. Başa düşdünüz? O ritsi də izah eləyəndə bir izahda nə oldu? Bütpərəstlik oldu. Həzrəti Peyğəmbərdə də hədisdə nə dedi? Düşür üst-üstə, dedi, mənim ümmətim şərab içib 40 gün ölsə, 40 gün ərzində ölsə şərab içəndən sonra bütpərəst hökmündə ölür. Başa düşdünüz? Pəs Allah Teala insanı şərabdan uzaq olmağın başa salanda deyəndə insanı nədən uzaqlaşdırmaq istəyib? Nə oldu? Məlum oldu. Ondan sonra xanım buyurur ki, vəctinabil qəzfi hicabən ənillənə. Allah Teala insanlara zina nisbəti verməyi haram eləyib. Ona görə ki,
lənətdən insanlar qorunsun. Bilirsiniz, bizim fiqhi məsələmiz var ki, zinanın bir hökmü var, zina nisbət verməyin, özünün də ona görə bir hökmü var. İnsan birinə zina versə, nisbət versə, 100 dənə şallaqdır, mən bilən 100 dənə şallaqdır. Nisbətin versə, 100 dənədir də bəli. Hə? Qəsf deyərlər ona, həddi qəsf. Hə? Özdə hətta, məsələn, kişi öz arvadına o nisbəti versə, onun dalıcan nə qədər hökmü var, and içməlidir, subut eləməkdən ötürə nə olmalıdır, nə olmalıdır, nə olmalıdır, gərək onu belə də risalələrdə çox qısa formada yazılıb. O tələbələr oxuyan kitablarda uzun-uzun bəhsi var onun, işimiz yoxdur ondan. Özünün həddi var, şallağı var. İnsana şallaq vurulmalıdır. Yüzdən əgər bir nəfərə neynəsə, zina nisbəti verirsə. Özünüz də bilirsiniz də, zinanın subutunda şəhadət şahid nə qədər lazımdır? 4 dənə. Özdə şahid necə şahid? Və müşahidə necə müşahidə? Müşahidə necə müşahidə? Hətta çox-çox üzr istəyirəm, 2 nəfəri bir yorğanın altında lütdə görsün, yenə də zinanın subut olmasına dəlil döyür bu. 4 nəfər belə görsə, gəlib desələr ki, biz gördük, bunlar bu zina edirdilər. Nə formada? Bu formada. 4-ünə də şallaq düşür onların. Çünki subut eləyə bilmirlər. Gərək zinanın şahid oldun, gərək subut eləyəsən. Subut eləyəməsən, sənə şallaq düşür. 4 dənə də şahid lazımdır. Əbu Hənifə ki, qiyas eləyirdi, hədi rivayətlərdə, şeydə, hökm şərilərdə. İmam Sadiq əleyhissalam neçə şey deyir ona, biri də budur. Deyir ki, sən ki, qiyas eləyirsən, qiyasla hökm verirsən, adam öldürməyin fəsadı çoxdur, zinanın. Deyir, adam öldürmək. Adam öldürmək böyük günahdır, zina deyir, adam öldürmək böyük günahdır. Deyir, onda niyə görə Allah Taala adam öldürməyə 2 dənə şahid ilə subutun qəbul edir? Amma zinada gərək 4 dənə şahid ola. Çünki, bax, onun adam öldürmək nəfsi möhtərəmədir. Bir nəfər öldü, getdi, uzaq başı 2 dənə yetimi qalar yerdə, onda hansı yetim indiyə qədər acından ölüb? Görürsünüz acından ölən yetim, valla elə yetim nə oldu, biri dədəsi öldü, görsən dədəsi ölmək çox vaxt düşür ona. Əməlli başda elə getdi qabağa. Hə? Bəzən adam elə şübhələnir, bəlkə özü öldürüb dədəsi. Bilirmiş ki, buna belə xoşbəxtçi yüz verəcək. Hələ yetim dədə acından ölməyib. Öldü, qaldı dədəsiz. İndi bir dənə də arvad qaldı, dul. Hə? Bu. Elə. Bundan artıq nə deyək? Bəzi fəsadları çıxa bilər ortalığa. Amma zinada o qədər fəsadlar çıxır ortalığa. Dayı, nə qədər fəsadlar? İndi birinin atası, biri birinin atasını öldürsə, o məqtulun, ölənin nəslinə o qədər də, ümumiyyətlə, biabırçılıq bir məsələ yoxdur. Amma burada nə qədər rüsvayçılıq var. Plus, biri birini öldürməklə cəmiyyətdə adam öldürmək mod düşmür. Buna fikir verirsiniz. Amma zina məsələsində, o televizorlar yaxdılar, bəzən müxbirlər yaxdılar düşünlərə, gedib qurtdalayırlar, oradan buradan məsələlər çıxardırlar, o cürə məsələləri, o fəsad mərkəzlərin. İndi onlar bəlkə də elə fikirləşirlər, düz eləyirlər. Amma əksəriyyəti bilirlər, düz eləmirlər. Onların proqramı o deyilə. Niyə? Bu məsələlər yavaş-yavaş insanların gözünün qabağında nədir? Adiləşir. Da o qədər adiləşir ki, biz də məhcisdə durub gəlin, mənbərdə onunla danışırıq. Mümkün deyək, 10 il bundan qabaq, belə də yaxşı çıxmazdı mənbərdə durub, neynəsən, bu mövzunu salasan. Bax, bunu hamısı olar adiləşdirməkdən ötürüdür. Odur ki, zina və o cürə zina nisbəti vermək cəmiyyətdə elə bir çirkinlik yaradır ki, elə bir forma yaradır ki, o cəmiyyət mümkündür, cəmiyyətdə fərdlərin günahları elə fərdlərin özünə aid olsun və bəlası da gəlsin, özün tutsun. Amma bəzi günahlar var cəmiyyətdə, o fərdlərin, şəxslərin günahı tək özünə qayıtmır, elə cəmiyyətin özünə qayıdır ki, bu günah da onlardan biridir. Bu günah da onlardan biridir və cəmiyyətin özünə qayıdan da bu günahın təsiri. Cəmiyyət Allahın rəhmətindən olur, uzaqlaşır.
Məlun sözünün mənası bilirsiniz də lənətləşmiş. Lənətlənmiş, yəni Allahın rəhmətindən məyus olmuş. Deyir ki, filan kəs məlum, məlundur. Mənası nədir? Yəni Allahın rəhmət. Allah filan kəsə lənət elə. Yəni nə? Rəhməti ondan kəs. İlə Allahın rəhmətinin bir nəfərdən kəsilməyə ən böyük bəladır. Hə? Cəmiyyət olar məlum. Xanım da buyurur ki, deyir, Allah Taala istinabəl qəsfi hicabən ənillənə. O zina nisbət, hətta zina eləmək yox ha, zina nisbət verməyi qadağa eləyib ki, cəmiyyət lənətdən qorunsun. Bilirsiniz də, bir lənət, bir cəmiyyət ki, Allahın lənəti orada düşər ola, Allah eləməsin, o cəmiyyətə nicat yoxdur. Hansı cəmiyyətə tarix boyu əl üz uzat söz, məlumatınız varsa, Allahın bəlası ora gəlib, o cəmiyyətdə nicat, o qol nicat tapıb, illəlləzin amənu və əmulü salihat. Həzrəti Salih qızları ilə, Həzrəti Lut qızları ilə, Həzrəti Salih bir neçə nəfərlə, Həzrəti Nuh bir gəmi adamla, elə Həzrəti o biri peyğəmbərlər. Məsələn, ancaq hətta mümkün tək peyğəmbər özü. Məsələn, Ad qovmunun, Səmud qovmunun kimlər nicat tapıb oradan, elə məlumatımız yoxdur. Elə onu bilirik ki, qovmun peyğəmbəri. Ona ki, yəqinimiz var, qovmun peyğəmbəri nə olub, nicat tapıb. Ondan qalan, onunla nicat tapanlar heç onların varəsində o da yoxdur. Məlum, nədəndir? Çünki bunlar Allahın rəhmətindən uzaq olmuşdular. Allahın lənəti düçar olmuşdu, mübtəla olmuşdu onlara. Cəmiyyətə də bəlanı gətirən, lənəti gətirən özünü yadınızda qalsına, bəla lənətlə ayrı-ayrı məsələli ola bilər. Bəla bir imtihan mənasındadır. Bu bir, salava zikrilü. Allahümme salli ala Muhammed və ali Muhammed. Bəlanın biri imtihandır. Bu bir. İkinci, əksər alimlərimiz bir həddədə bəlanı nimət hesab edirlər. Niyə? Bəla ki gəlir insana, ya insanı ayıldır, dostunu tanıttırır, düşməni tanıttırır, şeytanı tanıttırır, onu qəflət yuxucusundan ayrılır. Ya da ki, keçmiş elədici hər hansı bir günahın müqabilində gəlir bu bəla, bu da onun elə cəzasının dünyada çəkilməsi mənasındadır. Bu da insan üçün nədir? Yenə yaxşıdır. Bu da üstünlüyüdür. Və hələ də insanlıq qalır ki, Əleyhissalamın məşhur sözü var, deyir, bəla o deyil ki, bizə bəla gəlir. Bəla odur ki, bizə bəla gəlmir. Yəni də Allah bizi zərhum, yəkul və yetəmətdə bırax cinan onları otdasınlar və yetəmətdə təmətdə eləsinlər, kef eləsinlər. Özlərinin, ağızlarının dadına baxsınlar, ta əcəl gəlib nənəsini çatsın. Ondan sonra mən bilirəm onların işini olacaq. Bir dəstəni Allah buraxır. Da bəla göndərmir. Əleyhissalam deyir, ən böyük bəla budur. Pəs bunları götürüb ortalığa çıxardanda bir nəticəyə gəlmək olur ki, bəla hər yerdə pis mənada deyil. Ümumiyyətlə, pis götürə bilmirik onu. Onu elə dediyim kimi, əksərləri nemət kimi götürürlər və elə o bizim də baxışımız birdən onların baxışı kimi olsa, biz də ona nemət kimi baxarıq. Yəni, ya ayrılırıq, ya da dediyim kimi cəzamızdan azalır. Ən azı bundan da pis vəziyyətə düşmək nədir? Düşmək təhlükəsindən biraz nə oluruq? Qorunu saxlamırıq. Bu bəla, məlum. İndi bu bəla götürəndə o ki, qovma filana bəla gəldi, bu mənadadır. Amma lənətin gəlməyi, yəni belə deyək də Allahın rəhmətinin kəsilməyi, bu fərqli məsələdir. Bəla, əgər o bidəsli adamın və üqəlanın və ürəfanın dediyinə baxsaq ki, nemətdir, orada Allahın rəhməti var, hətta bizə ziyan deyiləsə, zəlzələ evimizi də uçursa, sel evimizi də aparsa, yağış bostanımızı da xarab eləsə. Bu nemətdir. Demək, nemətdirsə Allahın da rəhməti var içində. Elə deyir. Amma lənət tam ayrı bir məsələdir. Ki orada da Allahın rəhmətindən tam şəkildə məyus, məhrum olmaqdır. Ki onun da qaldı məsələsi qiyamətə.
Ona görə də xanım buyurur ki, Allah Teala bu şeyləri bizə vacib eləyib. Yəni, bu cürə söz danışmaqdan və bu cürə nisbət verməliklərdən özümüzü saxlayaq, ta Allahın lənəti bizə nə olmasın, düçar olmasın. Və tərkə sirqə icabən lil ismə. Xanım buyurur ki, oğurluğun da bir dənə cəmiyyətdə nəyi vardır? Təsiri vardır. Oğurluğun da təsiri necə bayaq dediyimiz kimi, hər bir günahın özünə görə bir təsiri var cəmiyyətdə, oğurluğun da təsiri var, o da nədir? İsmətsizlik yaradar cəmiyyətdə. İsmət bir mənası qorunmaq, saxlanmaq mənasına da asim, asim yəni saxlayan, məlum, saxlayan ki, Həzrəti Nuhun oğlu dağa çıxanda dedi ki, çıxıram dağa yəsumini. Ata, dağ məni qoruyacaq, həmin ismət sözündən, yəni məsum eləyəcək məni, yəni günahımı bağışlamayacaq yox, bağışlayacaq yox. Yəni məni tufandan qoruyacaq, Həzrət Nuh cavabında nə deyir? La asim əli yol. Oğul, günləri asim, qoruyub saxlayan heç nə yoxdur illa, illallah, Allahdan başqa, hə? O ki, ismət qorunmaq, saxlanmaq mənasındadır, bir mənasında, lüğəti mənası və elə bu İstilahi mənadakı işlədirik, istilahi mənanın özü də günahdan çəkinmək, günahdan qorunmaq. O oğurluq da bir dənə məsələdir, cəmiyyətdə isməti aradan aparar, yəni əminiyyəti aradan aparar. Yəni cəmiyyətdə tam şəkildə nədir, əminiyyətsizlik vücuda gələr, bilirsiniz də necədir. Adamın bir dənə dişi ağrıyanda sabaha qədər yatmır. Başı ağrıyanda hətta yatmaq dərmanında atır, yenə yata bilmir. Nə bilim, bir dənə tikan batanda insan rahat ola bilmir. Balaca bir dənə tikan deyil, ondan 100 dənəsi batsa heç insanın bədəninin 1 santimetrin bəlkə də əhatə eləməz. Görsən, rahatlıq vermir insana. İnsan bu qədər narahat olur. Bu fərddən söhbət gedir. Hə? Sədi ki, deyir, bəni Adəm əzayı yekidi gərəm, insanlar bir-birinin əzaladılar, indi insanın biri uğru oldu. Pəs üzvün birinə tikan batıb, yara düşüb. Bu bir cəhətdən çox pis işdir. Bir də ki, axı, mən bilirəm ki, mənim ya bu əlim, ya bu əlim mənə xəyanət eləyə bilər. Ya gözüm mənə xəyanət eləyə bilər, ya ağlım mənə xəyanət eləyə bilər. Adam onda rahat başı, məsələn, mən bilsəm ki, mən yatandan sonra bu əlim başımı kəsəcək. Yataram, yatmazsan ki, niyə? Əlin sənin başını kəsəcək. Sən hansı ağılla yata bilərsən, hansı ağılla rahat ola bilərsən, özü əmin hesab elə, əmanda hesab eləyə bilərsən. Əgər cəmiyyət bir-birinin üzvüdürsə, bilir, biri uğrudursa, orada əmniyyət yoxdur, orada ismət yoxdur, orada qorunma yoxdur. O cəmiyyətdə də heç vaxt rahatçılıq ola bilməz. Rahatçılıq ola bilməz. Ona görə də xanım buyurur ki, Allah Teala oğurluğu haram eləyib ki, Quranda da ayəsi var da bilirsiniz. Əs-sariqu və sariqə yəqitə o əydiyəhuma. Oğru kişi olsun, oğru arvad olsun, gərək nə ola, hər ikisinin əli kəsilə. İndi Obamanın xoşuna da gəlsə, acına da gəlsə, bizim şəriətimiz deyir nədir? Oğrunun gəri əli kəsəsən. Özdə bunlar dalda da tam şəkildə bütün vücudları ilə nə edirlər? Qəbul edirlər bunu. Ki, bunların doğrudan da İslam qanunlarının həddindən yüksək səviyyədə tərbiyələndirici qüvvələri var. Həddindən yüksək səviyyə niyə deyirik? İnsanı yeganə tərbiyələndirə bilən şey İslam qanunudur. Ondan başqası yoxdur. 1000 dənə məktəb açasan, 1000 dənə məktəb yaradasan, dünyanın o başında ola, bu başında ola, fərqi yoxdur. Günləri ilə dünyanın ətrafına insan fəsadı ki yayılır, fəsadlar cürbəcür daxil, cürbəcür fəsad. Bir də var insan fəsadı, yəni insan özü fasid olur və başlayır cəmiyyəti yaratmağa. Əksəriyyəti nədir? Görsən elə məktəblərdən yaranır. O, türklər uyuşturucu deyir də, narkotik maddələr, kötücü məktəblərdə başlayır. Elə bəzi filmlərdə yətdə də görürsünüz, elə həqiqəti də o cürədir. Onların bazarları qəşək məktəbdə işləyir. Biz 7-ci, 8-ci sinifdən sonra getdik, qəşək orada dükanları işləyir. İndi bir dəstə göz yumur, malı satılsın.
bir dəs də nə bilim nə, bir dəs də elə göz yumur ki, millət nə olsun, elə bihuş olsun, millətinə qarşı o cürə bir insanlar. Elə, amma o məktə görsən, özü elə burada körrüyür elə. Məktə özü oradan körrüyür. Ona görə yeganə qanun İslam qanunudur. Belə durub müqayisə deyiləndə o cürə görüşür də. O formada ki, oğurun əlin kəsirlər, o avtobusa minəndə də hamı baxır bunun əlin görür, bilir ki, bu oğurudur. Ən azı ehtimal verir də, elə deyir. Qonşu görürə də bunun əlin belə kəsirlər, qapısını möhkəm bağlayır. Avtobusdakılar bunu görəndə ciblərin möhkəm saxlayırlar. Nə bilim, nə, avtomatik buna günah şəraitinin qapıları bağlanır. Yəni, İslamın bu qanunu avtomatik formada günahı bunun üzünə bağlayır. Ondan da sonra başlayır bu adam düzəlməyə. İndi demir ama 100% hamı bu formada düzəlir. O qədər adamlar var, gedəcək protez barmaq qoyduracaq, gələcək, heç bilinməyəcək. Elə indi klinikalar dolu, axşamdan səhərə qədər də televizorlarda deyilə reklamları gedir. Elə onların 50%-nin hesabına hikmətli sözlər reklam eləyələr millətlərə o televizorda. Millətlər elə 50% cəhalətləri orada həll olar. Bilik nöqsanları orada həll olar. Bir ikisi də başa düşər, ikisi də əməl eləyər. Və nə qədər sabunu paraşoku reklam eləyərlər. Özə dünyanın bütün televiziyasında gedirlər. Özə bir dəqiqə yox, iki dəqiqə yox, üç dəqiqə yoxsan, 10 dəqiqə, 15 dəqiqə. Elə istəyirsən, təzədən bir gözlüyü siləsən, baxasan, ikinci reklam başlayır. Nə olar? O reklamın əvvəlində də, axırında da. Mən bir dəqiqə qənd gördüm, qardaşlar satıblar, gördüm, üstünə hədis yazıblar. Günah insanı ruzudan məhrum edir. Nə olar? O reklamlarında, əvvəlində, axırında, ondan sonra bu, məsələn, siz girirsiniz də, mən bilmirəm, girə bilmirəm YouTube-a ya da, sayta ya da. Ki, məsələn, elə öz saytıva da girəndə, açan kimi əvvəldə bir xeylaq həşarət gəlir. Elə deyil. Yoxsa elə həşarəti o ara qoyuncaq, nənəsinin şəkilini qoyuncaq doğru, qoysun nə? Bir dənə hikmətli söz. Elə deyil. Bu interneti yaradan. Əgər istəyirsən millətə xidmət eləsin texnikası ilə, bəs onu niyə qoyub ora? Elə deyil. Onu eləsin ki, insan da bir dənə hikmətli söz eləsin. Qədim var idi, o Sovet hökumətində vaxtında kalendarlar çıxırdı. Axır-axırda o Brejnevin çənəsi da söz tutmayan da, bəzən o kalendarlara görsən bir dənə, onda da yox idi axı, bu qədər molla danışsın, saat yarım, onda bu qədər kitab olsun, bu qədər tərcüm olsun, bu qədər nə bilim, internetdən, oradan-buradan insanlar dinlən, məlumatlansın, yox idi bunlar. Hə? Görsən kalendar, hətta mən, Allah şahiddir ki, o kalendarın üstündə yazılan hikmət, atalar sözü adı ilə yazılmış bir dənə hədisin, bir dənə qədim mollalardan bir, indi də yaşayır Allah vücudun bir bəl eləsin, onun üstündə saat yarım moizə eləməyin özüm şahidi olmuşam. Qutarandan da sonra biz görüşəndə, məclisdən çıxanda dedim, ağa, o hədisi öyünləri mən kalendarda görmüşəm. Dedi, qardaş oğlu canım, mən deyilə oradan götürmüşdüm, qalanını da özüm bəzəmişdim də yanında. Məlum, ki onu görsən, saat yarım danışdı və onu adi adamda oxuyanda bir ibrət olardı onun üçün. Elə deyir, hər halda İslam din tam şəkildə öhdəsinə götürür ki, mən bu uşaq ki dünyaya gəlir, qanın içində çabalıya-çabalıya. O uşaq ki 9 ay qan yeyib, həmin uşağı mən gətirirəm, eləyirəm mələkdən də üstün. Və mələki də vadar eləyirəm, gəlsin onun qabağında neynəsin, səcdə eləsin. Bu zəmanəti, bu iddianı İslam məktəbi eləyir. Ondan qalan heç kim bu iddianı eləyəm. Deyər, hə, yaxşı riyaziyyatçı elərəm, yaxşı fizik elərəm, yaxşı texnik olar, yaxşı diş həkimi olar, ağrısız adamın dişini çəkər atar o həni, reklam delirlər də o nə tər olur, ağrısız bilmirəm, dərmansız ağrısız. Nə dərman vurmur, özdə ağrısı olur. Bu adam dişi çəkir, görəsən, ya kukula dişi çəkir. Tezləndən də axşama qədər reklam edirlər. Hə? Ola bilər bu məktəb bunların iddiasını eləsin. Amma bir ət və qan parçası ki, gələ o qədər müqəddəsləşə, mələk gələ ona səcdə eləyə, bu zəmanəti heç kim verə bilmir. Fəqət bu zəmanəti nə edir? İslam verir. Ona görə də bu İslam cəmiyyəti və bu İslam
ictiması Həzrət buyurur ki, oğurluqdan da boşalmalıdır. Niyə? Əgər insanların içərisində oğurluq olsa, bu cəmiyyətdə heç bir ismətdən və əmniyyətdən söhbət gedə bilməz. Allah Taala da ona görə onu eləyib, haram eləyibdir bizi. Allah Məhəmməd Ali Məhəmməd xatirinə bizi, dinimizi, şəri vəzifəmizi tanıyanlardan qərar versin inşallah. Bizi ona əməl eləyənlərdən qərar versin inşallah. Məhəmməd Ali Məhəmməd xatirinə bizi dinimizdə sabit qədəm eləsin inşallah. Nəslimizdən, bədi nəslimizdən İslama düşmən qərar verməsin inşallah. Allah Taala tamam əcdadımızı Əhl-i Beyt məhəbbəti ilə yaşasın və Əhl-i Beyt məhəbbəti ilə öldürsün inşallah. Allah Taala iltiması dua edənlərin dualarını qəbul eləsin. Xəstələrimizə şəfayı acil inayət eləsin. Tamam möminlərin, xüsusən nəzərdə olan möminlərin, müşkillərin tezliklə həll eləsin. İslama, müsəlmanlara, millətə xidmət edənləri yerin göyün bəlasından hifz eləsin inşallah. Məhəmməd Ali Məhəmməd xatirinə haqqın, dinin düşmənlərin tezliklə məhv nabud eləsin. Allah Taala bu cəmiə bərəkətli uzun ömür əta eləsin inşallah. Halaldan bolluca ruzu qismət eləsin inşallah. Özündən möminlərdən başqa heç kimə möhtac eləməsin. Allah Məhəmməd Ali Məhəmməd xatirinə bizi şeytanı qəmgin edənlərdən qərar versin. Ağamız İmam Zamanı sevindirənlərdən qərar versin inşallah. Ağamızın qəlbini azənini bizim tərəfimizdən razı, xoşnud eləsin. Məhəmməd Ali Məhəmməd xatirinə onun elədiyi duaları bizim barəmizdə qəbul eləsin. Allah Taala onun zuhurunda təcil eləsin. Bizi o zamanda onu tanıyıb, onun rikabında şəhid olanlardan qərar versin. Salavaz-ı şirin.